Hər vaxtınız xeyir, xüsusi buraxılışın xüsusi efirində hər birinizə xoş gördük. Budur ki, qonağım əslində bizim bucaqlayəsində qonağım olmuş Tural Quluzadədir, yəni 78 saylı Lənkəran kənd seçki dairəsindən olan namizəd. Və burada ki, müsahibəmizin digər müsahiblərdən ən birinci fərqi odur ki, sadəcə müsahibə deyil, eyni zamanda Turalın özünün qeydləri və kənd sakinlərinin, daha doğrusu Girdəni kənd və digər kənd sakinlərinin ünvanlayacağı sualları da dinləməyimizdir. Ki, görək vətəndaşların hansı problemləri var, hansı istəkləri var, nəyi dilə gətirmək istəyirlər, hamısını yerli yataqlı indi müzakirə eləyəcəyik. Hər vaxtın xeyir, Tural, necəsən? Təşəkkür edirəm, Çingiz. Mən əgər, belə deyim, bizim bucaq verilişinin qonağı olsam da, indi hal-hazırda Çingizi biz Lənkəranda Girdənidə qonaq eləyirik. Öncəliklə, qonaq sən olduğun üçün xoş gəldin deyirəm sənə. Və burada da yenə təkrardan bütün, belə deyim, biz bütün Lənkərandan hər kəsi dəvət etmişdik. Yəni, baxmayaraq ki, Girdəni kəndində toplaşmışıq. Hər birinizə də çox təşəkkür edirəm gəldiyiniz üçün. Görüşün, yəni danışığın, müsahibənin sonunda da hər hansısa bir sualınız olduqda böyük məmnuniyyətlə hər birinizin sualını qəbul etməyə və cavablandırmağa hazırıq. Ki, zaten orada bir qardaşımız dayanıb, hər hansısa bir sualınız olsa müsahibənin sonunda verə bilərsiniz, ünvanlaya bilərsiniz. Amma mən istəyərdim, lap əvvələ qaydaq ki, bu sualı bizim bucaq layihəsində sən bizim qonağımız olanda da vermişdin. Və sualımın motivi bundan ibarət ki, məsələn, nəyə görə namizədliyi irəli sürdün və səni bu namizədliyə məcbur edən şərtlər hansılar idi? Məni əslində bu namizədliyə məcbur edən bir şərt yox idi. Niyə yox idi? Mən normalda yəni çox alternativim var idi. Yəni, mən bakalavr və magistr təhsilimi ölkə xaricində almışam. Yəni, doktora təhsilimi almağı da düşünürdüm. Yəni, PhD də eləməyi düşünürdüm. Ancaq elə bir zaman idi ki, bu millətə xidmət eləməyin bir zamanı yoxdur əslində. Mən uzun zamandır zaten düşünürdüm, millətə xidmət etməyi çox uzun zamandan bəri düşünürdüm. Belə deyək, bu şərait 2024-cü ildə yarandı. Ona görə istədim, yəni çox istədim ki, bu zamanda millətimə xidmət üçün əlimdən gələn eləyim. Təbii ki, ondan sonra namizədliyimi irəli sürdüm. Əgər millət də dəstəkləyəcəyi təqdirdə, təbii ki, onlara sevə-sevə xidmət edəcəyimi bildirmək istəyirəm. Və indi mənim verəcəyim sual əslində Lənkəran rayonunun sakinlərinə yox, ümumiyyətlə izləyicilərə verəcəyim bir cavabdır. Ki, hal-hazırda Lənkəranda hansı problemlər var ki, sən bir deputat olaraq seçiləcəyin təqdirdə o problemlərin həllinə dair ən azından qanun konsepsiyasına qəbul olmasına vəsilə olacaqsan? Lənkəranda, ümumiyyətlə sadəcə Lənkəranda olduğunu zənn eləmirəm, bütün bölgələrdə yəni bu problemlərin olduğunu zənn eləyirəm, amma 78 saylı dairədə olan 47 kəndi nəzərə alsaq, biz indi burada bizim heyətlə birlikdə gəzirik, yəni kəndləri gəzirik. Məsələn, ən böyük problem insanların qazla bağlı dil yandı, köhnəgə girdi, jididi, tüədudu, gəgirandı, biləsərdi. Bu kimi kəndləri biz gəzdiyimizdə orada insanların həm qaz problemi olduğunu da yəni görürük. Əlavə olaraq yollar, infrastrukturu çox bərbad bir vəziyyətdədir. Əlavə olaraq biz daha öncəki görüşümüzdə qeyd etmişdim, Girdəni kəndini qeyd etmişdim, məktəbini yaxşı vəziyyətdə olmadığını qeyd etmişdim. Daha sonra biz Lübəsər kəndinə getdik, onun da məktəbi həqiqətən çox bərbad bir vəziyyətdədir. Daha sonra Diryan kəndinə getdik, orada bir xanımla müsahibə aldıq və orada onun, yəni xalqın dərdini dinləmək üçün getmişdik. O Diryan kəndinin də məktəbinin çox bərbad bir vəziyyətdə olduğunu gördük. İnsanların sosial problemlərindən, insanların yaşam tərzlərindən əlavə, yəni belə deyim, ən böyük problemlər, mən elə başa düşürəm ki, infrastrukturda çox böyük bir problemlər var. Amma bunun həlli millət vəkilidirmi? Bunun birbaşa həlli millət vəkili deyil. Niyə görə? Bunu hər çıxışımda zaten qeyd edirəm. Böyük ehtimal ki, siz hər biriniz əgər sosial mediada takib edirsinizsə, mənim orada da görürsünüz. Biz yerli özünü idarə etmə orqanına namizəd olaraq gəlmirik. Yəni biz bələdiyyə üzvü olmayacağıq, bələdiyyə sədri olmayacağıq, biz icra nümayəndəsi olmayacağıq. Bizim əsas məqsədimiz, əsas görəvimiz, səlahiyyətimiz Konstitusiyanın 5-ci fəslində 81-98-ci maddələrdə qeyd olunub. Həmən çərçivədə, səlahiyyət çərçivəsində mən öz xalqıma xidmət etmək üçün əlimdən gələni eləyəcəm. Məsələn, belə bir xidmətlə bağlı dediniz, ona görə o problemlərin həlli ilə bağlı dediniz, ona görə bir nüansı da diqqətinizə çatdırım.
Deyək ki, sizin yol probleminiz, işıq, su probleminiz, qaz probleminiz var. Amma mən deyirəm ki, millət vəkili olaraq bunun birbaşa həlli mən deyiləm dediyimdə siz elə başa düşəcəksiniz ki, biz bunlarla bağlı sizə xidmət etməyəcək. Ancaq bu belə deyil. Məsələn, sizin bu problemlərinizi Milli Məclisə səsləndirəcək, əlavə olaraq qanun təşəbbüsü ilə çıxış edəcək və yaxud mediada indi gördüyünüz kimi bunu işıqlandıracaq ki, hər kəs xəbərdar olsun, dövlət də bundan xəbərdar olsun, dövlət də məlumatlı olsun. Bəzi hallarda deyirlər ki, hər hansı bir namizəd, hər hansı bir deputat gəlib vətəndaşın problemlərini dinləmir və biz ona görə həmin şəxsə səs verməyəcəyik. Amma an etibarilə gördüyün kimi, sən də buradasan, mən də buradayam, mən bir media nümayəndəsi, sən də bir deputatlı namizədkən buradasan. Hətta biraz rəsmiləşirsən, sən yox, siz də deyə bilərəm. Sadəcə, hamı burada daha doğmadı deyə, sən deyə müraciət edirəm. Bax, digər namizədlər də var. Ümumiyyətlə, rəqabət nə yerdədir? Yəni, elə bir rəqabət, elə bir çaxmaşma, elə bir toqquşma hiss edirsən mi ki, aha, mənim seçilməmə ehtimalım var və filankəs o filankəs daha yaxşı bir gələcək vəd edir. Varmı elə bir namizəd? Ümumiyyətlə belə deyim, gələcəklə bağlı vəd etmək üçün nə etmək lazımdır? Ya öncədən əgər daha o belə bir misal var deyir, etdiklərim edəcəklərimin təminatıdır. Bu nə deməkdir? Bundan öncə nə etmişəmsə, bundan sonra da nə edəcəyimi sizə göstərmiş oluram, elə deyil. Mən elə başa düşürəm ki, hal-hazırda xidmət edən, yəni vətən üçün, bu xalq üçün xidmət edən sadəcə Yeni Azərbaycan Partiyasının nümayəndəsi olub, daha öncədən Masallıdan Anar bəy olub, Anar İskəndərov olub. Amma indi Yeni Azərbaycan Partiyası Anar bəyi 78 saylı dairədən namizəd olaraq göstərib. Mən elə başa düşürəm ki, bizim rəqiblərimiz, təbii ki, biz 7 nəfər bir-birimizin rəqibiyik, ancaq çox təəssüflər, yəni təəssüf hissi ilə qeyd etmək istəyirəm ki, mən bir çox kəndə getdiyimdə, hətta biz bunu ictimailəşdiririk, getdiyimiz yerdə sosial media adreslərlə paylaşdıq. Çox təəssüflər ki, dövlət işçiləri də bizə rəqib çıxır. Yəni, çox təəssüflər. Çünki biz getdiyimiz zaman bələdiyyə işçiləri bizim görüşümüzə mani olmağa çalışır və yaxud icra nümayəndələri mani... Burada bunu çəkinəcək, qorxacaq heç bir şey yoxdur bunu demək üçün. Çünki bu faktiki olaraq zaten biz sosial media adreslərimizdən bunu paylaşırıq. Yəni, bunu hər kəs görür. Mən elə başa düşürəm ki, sadəcə namizədlər deyil rəqibimiz. Yəni, çox istərdim ki, qalan 6 nəfər olsun bizim rəqibimiz sadəcə, amma mən elə düşünürəm ki, sadəcə o deyil rəqibimiz. Əlavə olaraq, bizim bir də rəqibimiz xalqın siyasi cəhətdən bilgisiz olmasıdır. Burada, məsələn, biri sizlərin, hər birinizin namizədlə görüşməsi qədər təbii olan bir şey yoxdur. Niyə görə? Çünki mən indi cümləmin əvvəlində də qeyd edirəm ki, mən sizə xidmət etmək istəyirəm. Digər 6 nəfər də mənim kimi sizə xidmət etmək istəyir. Yəni, siz öz xidmətçinizi təyin etməyə gəlirsiniz bura. Siz öz xidmətçinizi təyin etməyə gəlirsinizsə, məni tanımadan, bir başqasını, digər 6 nəfəri tanımadan necə biləcəksiniz ki, mən sizin üçün doğru xidmətçiyəm, yoxsa yox? Və yaxud digər 6 nəfər sizin üçün doğru xidmətçidir, yoxsa yox? Yəni, öncəliklə gəlib burada təyin eləmək lazımdır. İcazənə bir harşaya çıxardım, çünki məsələn, biz xidmətçi seçəndə xidmətçinin görəcəyi işlərlə bağlı professional bilgiyə sahib olmağa məcbur hiss eləmirik. Məsəl üçün, mən qab yumaq üçün bir xadimə axtarıramsa və yaxud da evin yer yığışı ilə bağlı, zaten mən bunu bilmədiyim üçün xadimiyə ehtiyac duyuram. Bu insanların da siyasi cəhətdən apolitik olması, cahil olması, həm də sənin və sənin kimi namizədlərin daha siyasi savadlı olmasına rəvac verir əslində, düzdürmü? O baxımdan, sənin siyasi cəhətdən daha aqil, daha kamil olmağın məncə problemin növbəti illərdəki həllinə dair yardım edə bilər. Amma başqa bir sualım var ki, məsələn, az əvvəl sual verdim ki, deputatlarla bağlı, bu namizədlərlə bağlı bir rəqabət varmı, yoxmu? Sən dedin ki, əslində, düşünürəm ki, bələdiyyə və digər orqanların da nümayəndələri bizə rəqiblər. Bu ola bilərmi ki, hər hansı bir namizədin şəxsi təşəbbüsü ilə bağlı bir şeydir? Yəni, adam gəlib dövlətdən əlaqələndirmir heç bunu, adam özü namizəddir və istəmir ki, sənin seçilmə ehtimalı artsın, ona görə də filan kəsin cibinə, məsələn, 5 manatçı bir tane şərif verir, yalan qismini də özü həll edir. Və bizdə elə bir təsirat yaranır ki, güya bu mütəşəkkil formada təşkil olunmuş bir anti-kampaniyadır. Mən zənn eləmirəm ki, hər hansısa bir namizəd belə bir işə təvəssül etsin. Niyə görə zənn eləmirəm, onu qeyd edeyim. Çünki bizlər orada, əgər dövlət bizim hər birimizin, yəni o məndən başqa olan 6 nəfərin də başqa dövlətlər qarşısında bir öhdəliyi olmadığını, hər hansısa bir problemli
məsələlərlə bağlı çıxışı olmadığını və yaxud dustaq həyatı olmadığını və yaxud bu kimi şeyləri olmadığını qeyd edirsə, bizim dövlətə güvənməkdən başqa bir çarəmiz yoxdur. Biz hər birimiz dövlətə güvənməliyik. Dövlət eləcə də mənə də deyir, yəni o namizəd olmaq üçün səlahiyyəti mənə verdikdə, mənə də deyir ki, sənin hər hansısa bir problemin yoxdur, sən bu xalqa xidmət eləməlisən. Ona görə mən sadəcə dövlətə güvənə bilərəm. Mən indi hal-hazırda o icra nümayəndələrinin və yaxud bələdiyyə işçilərinin bu qaydada niyə etdiyini bilmirəm. Bunu əslində mən çox uzun-uzadı danışa bilərəm. Bir Siçan tələsi deyilən bir nağıl var. Bəlkə onu bilirsiniz. Əgər vaxtınızdan bir iki dəqiqə alaraq bunu deyə bilərəm. Bir gün siçan tələsi gətirilir evə, fermaya. Fermanın sahibləri, yəni ər və arvad, bu siçan tələsi, siçanı tutmaq üçün bu tələni gətirdikdə, siçan gedir fermaya car çəkməyə, qeyd edir, gedir ilk öncə toyuğun yanına gedir. Toyuq bildirir ki, mən hər gün yumurtamı verirəm, heç bir problemim yoxdur, Allah sənə kömək olsun. Daha sonra gedir qoyunun yanına gedir, qoyun deyir ki, mən deyir yunumu deyir ki, götürür, südümü sağır, mənim heç bir problemim yoxdur, Allah sənə kömək olsun. Gedir öküzün yanına getdikdə, öküz deyir ki, daha ən güclüsü bu fermada mənəm, məndən güclüsü yoxdur, mən olmasam bu necə şumlayacaq bu yeri? Deyir, daha sonra bir gün çox qəribə bir səslər gəlməyə başlayır evdən. Həmən vaxt siçan, yəni bütün belə deyək, heyvanlar ora gedirlər, baxırlar, görürlər ki, həmən siçan tələsinə bir ilan düşüb, ilan həmən fermanın sahibi olan qadını sancıb və qadın qızdırmalı halda xəstəxanaya qaldırılıb. Daha sonra evə gətirildikdə qızdırmalı xəstəyə İlk öncə toyuq supu vermək lazımdır. Ona görə fermanın sahibi toyuğun başını kəsir, sup verir. Daha sonra biraz zaman keçir, bu xəstə sağalmır, qonaqlar gəlməyə başlayır. Ondan sonra qoyunu kəsir. Qoyunu kəsdikdən sonra onları doyurmağa başlayır. Daha sonra biraz zaman keçir, qadın ölür. Qadın öldükdən sonra baxır ki, bu qədər milləti necə qarnını doyuzdura biləcək bunlar, hər kəs gəlirlər. Ondan sonra öküzü kəsməyə başlayır. Amma bu məsələyə, bu olan hadisəyə siçan sadəcə uzaqdan, qıraqdan qalaraq baxır, görür və bu hadisəni özü üçün təhlil eləməyə başlayır və təhlil eləyir, bu nəticəyə gəlir ki, heç kəsin vəzifəsi, heç kəsin konumu, yəni olduğu yer, heç kəsin cüssəsi onu digərləri qarşısında alternativsiz eləmir. Yəni, heç kəs vazgeçilməz deyil. Bir gün yəni, onlardan da vazgeçə bilərlər. Ən başlıcası, ən yaxşıcası dayanışmanın olmasıdır. Əl birliyinin olmasıdır. Bir-birimizin yanında, xalq olaraq bir-birimizin yanında olmağımızdır. Əgər bir-birimizin yanında olmayacaqsa, o zaman yəni, bu kimi hadisələrə təcrüblənməmək lazımdır deyə düşünürəm. Ümid edirəm, oradakı öküz yoxsa yenə idi, bilmirəm, özü ilə çox subliminalı əlaqəsi yoxdur, amma gözəl məsələdir və düşünürəm ki, sənin bu məsələdə subyekt olaraq hansı canlının yerində dayanmağın izləyicilərə çox maraqlıdır. Mən siçanam. Hamınıza qabaqcadan xəbərdarlıq eləyirəm. Mən siçan olaraq hər birinizə qabaqcadan xəbərdarlıq eləyirəm. Bu getdiyimiz yol, ya birlik olaraq bu yolu getməliyik, xalq olaraq bir-birimizə dayaq verərək getməliyik, ya da əgər öz cüssəmizə, öz vəzifəmizə güvənərək sadəcə belə deyək, vecsiz davransaq, yəni nə olacaq? Yəni, kim olur olsun falan, bu kimi danışıqlar edərək bu məsələyə münasibət bildirsək, hər birimiz, belə deyək, yəni o birliyi göstərmədiyimiz üçün oradan bir payımızı alacaq. Ya yaxşı, ya bir söz payımızı alacaq. Mənim ağlımda iki ən vacib sual var, onlardan birincisini ünvanlayım. Fərz eləyək ki, seçildin. Fərz eləyək ki, xalqın səsi qələbə çaldı və sən həqiqətən də 78 sayılı Lənkəran kənd seçki dairəsindən deputat tərcih olunduğunu seçildi. İlk bir neçə ildə, yəni hətta 4 il demirəm, ilk bir ildə nə iş görməyi düşünürsən, nə eləməyi düşünürsən? Ağlında bir plan varmı, ya da nə bilim, sxem, baş planı, nəsə bir şey varmı? Əslində bir neçə, yəni sadəcə bir plan deyil, amma bütün bir il içərisində mən çıxış edəcəyim qanun layihələrini, təşəbbüsləri burada mən açıqlamağa çalışsam, zaten heç kəsin yəni burada vaxtı yetməz, amma qısa olaraq sizlərə bunu bildirmək istəyirəm. Daha öncəki çıxışlarımda da qeyd eləmişəm. Bizlər, məsələn, hər birimizin şikayətçi olduğumuz
məsələlər var da. Biz deyirik ki, benzinin qiyməti qalxır. Məsələn, 7 şaqları qalxır. Bu kimi məsələlər ki, qalxır. Yəni biz dövlət olaraq nə zaman ki artım olacaqsa, qalxma falan bu kimi tarif şurası nəyəsə qaldıracaqsa, müqayisəni götürürük Avropa ölkələri ilə götürürük. Nə zaman ki xalqın xeyrinə bir qərar olacaqsa, məsələn, pensiyanın həddidir və yaxud minimum əmək haqqı 345 manatdır Azərbaycanda, məsələn, minimum əmək haqqıdır və yaxud digər vəsələlərdir, o zaman MDB-ni götürürük. Məsələn, uşaq pulu olsun və yaxud nələr olsun, o zaman MDB-ni götürürük. Mən, məsələn, orada olduğum təqdirdə, parlamentdə olduğum təqdirdə xalqın xeyrinə hansı qərarlar olacaqsa, o qərarlarla çıxış edəcəm. Zaten baxın, bunu sizə necə izah edə bilərəm? Yəni, sadəcə mənə inanın, mən bunu edəcəm demirəm. Necə eləyə bilərsiniz? Əgər siz Tural Quluzadəni bu vəzifəyə gətirəcəksinizsə, Tural Quluzadə başa düşəcək ki, məni xalq gətirib. 4 il, 5 il, yəni bizdə 5 ildir də, növbəti ilin növbədən kənar olmasa, noyabrın ilk bazar gününə təsadüf edəcək növbəti 5 ilin. Əgər biz xidmət etməyəcəyiksə xalqa, Tural Quluzadədə belə bir qorxu olacaq ki, xalq bunu ikinci dəfə seçməyəcək Tural Quluzadəni. Ona görə mən o 5 il içərisində xalqın xeyrinə əlimdən gələni eləyəcəyimi deyə bilərəm. Bir mənzərə təsəvvür eləməyimizi istəyirəm, həm izləyicilərdən, həm də səndən. Və təsəvvür elə ki, bu mənzərənin sol tərəfində Allah rəhmət eləsin Hacı Rəcəbə dayanıb, sağ tərəfində sən dayanmısan. Bəzən oraya deyirlər şəkillər arasında 7 fərqə tapın. Hacı Rəcəbə ilə Tural Quluzadə arasında 7 fərqə tapaq. Təxminən 7 deyirəm, azsa az da deyə bilərsən, çoxsa çox da deyə bilərsən. Buyur. Əgər şəkil olaraq baxsaq, Tural Quluzadə ilə Hacı Rəcəbə arasına, mən güzgüdə baxanda 7 fərq olmur, daha çox fərq olur. Amma xidmət olaraq baxsaq, Tural Quluzadə ilə xidmət eləməyib. Tural Quluzadə öncəliklə xidmət eləməlidir ki, o fərqləri xalq desin, desin ki, o 7 fərq nədir. Ona görə, yəni mən indi hal-hazırda bir fərq deyə bilmərəm, amma xalq əgər, belə deyim, bundan öncəki dönəmlərdə razı idisə, yəni belə deyim, vəfat edib Hacı Rəcəbliyində, onunla bağlı hər hansısa bir nüansı deməyim doğru olmaz deyə düşünürəm, amma mənim düşüncəm, mənim aldığım duyumlar, yəni eşitdiklərimə görə xalq razı deyildi. Çox. Çox üzr istəyirəm, burada bir harşiyə çıxam. Mümkünsə, qardaş, ən azı öndə, ön sıradan bir neçə nəfəri yaxınlaşıb o sualı təkrar eləyərdi ki, razı idi mi? Onların cavabları mənə maraq oldu. Bizim kəndimizə dəfələrdən gəlib, verdiyi əmallarda heç bir əməllə heç bir nəticəsi olmadı. Nəzərə alsaq ki, bizim insanlarımız çox da sosial deyil, bu tip siyasi mövzularda o qədər də rahat fikir bildirmirlər. Problem deyil. Amma gəl başqa bir sual verim sənə. Fərz elə ki, seçilmədi. O zaman nə eləyəcəksən, nə baş verəcək? Misal üçün, mən də bir media nümayəndəsi kimi gəldim, yerdə müsahibə aldım, bu situasiyanı da nəzərə almaq istəyirəm. Zaten həmişə belə bir məsələ var, deyirlər, yaxşı-yaxşılı, pis başını götürək. Əgər seçilməyəcəyim təqdirdə, yenə öz doğru bildiyimə davam eləyəcəm. Yəni, hansı işi görürdümsə, yenə də öz yolumda getməyə davam eləyəcəm. Mən hansı sahədə olursa olsun, yəni istər bu mənim işim zaten təhsil sahəsi ilə bağlıdır. Təhsil sahəsində də öz vətənimə xidmət eləyəcəm və yaxud əgər təhsilimi almağa davam eləyəcəmsə ölkə xaricində yenə də gedəcəm öz yəni bir yerdə qalmayacağam da, yəni onu deyim, yenə də inkişafa doğru irəliləyəcəm. Və hələlik mənim sonuncu sualım budur ki, keçən dəfə Anar bəylə bir masa arxasında mənim kimi əyləşmişdin və orada bir qədər söhbət eləmişdiniz. Hətta demişdin ki, təəssüratın çox yaxşıdır, bir iki rəqib olaraq yanaşı əyləşmişiz əslində. Mənə bu məsələ haqqda bir balaca təfərrüatları desənə minnətdar olaram. Yəni, bir təəssüratını da deyərdin, özünü rəqabətdə olan bir insan kimi beynində müqayisə edəndə nə kimi fərqlər gördün, güclü mü rəqibdir, yoxsa Allah razı olsun, Allah canını sağ eləsin, amma mən qalibəm tərzində mi bir hissiyata qapıldan? Gəgiranda görüşdük biz Anar bəylə. O zaman, yəni necə oldu görüşümüz? Öncəliklə, bəlkə bunu bilməyənləriniz var. Biz getdik Gəgirana və Anar bəyin orada görüşü var idi. Anar bəyin görüşü olduğuna görə bir nəfər bizə yaxınlaşdı, bir kənd sakini. Bildirdi ki, və siz niyə görüş təşkil etmirsiniz? Mən bildirdim ki, Yeni Azərbaycan Partiyasına icra nümayəndələri kömək eləyir
və yaxud bələdiyyələr kömək eləyir. Yəni burada da açıq ürəkliklə deyirəm bunu. Yəni o görüşün rahat keçirilməsi ilə bağlı bizlərə kömək, yəni biz kömək istəmirik zaten, amma bizə mane olmasınlar yetərlidir. Biz amma çox maneələrlə qarşılaşdığımız üçün məcbur oluruq xalqı bu qaydada görüşə dəvət eləyə bilmirik. Gedirik tək-tək görüşürük. O zaman Anar bəy orada görüş zamanı bizə bildirdi, həmin şəxsə bildirmişdi ki, Tural bəy də bu vətənin övladıdır. Gəlsin birlikdə keçirək görüşü. Mən də heyətimlə birlikdə getdim, yaxınlaşdım. Bildirdim ki, alicənablığı üçün çox təşəkkür eləyirəm. Amma bu görüş, bu təbliğat görüşü Anar bəyə aiddir, bizə aid deyil. Bizə aid olmadığına görə iştirak eləmək istəmirəm. Sadəcə israr etdiyi üçün mən həmin görüşdə oturdum. Çünki sabah bir gün, yəni bu hörmətsizlik olaraq da anlaşıla bilərdi. Mən istəmədim kiməsə qarşı hörmətsizlik eləyim. Və orada o görüşü yəni görüşə davam etdikdə orada doğru bildiyim nə idisə doğru olduğunu qeyd elədim. Məsələn, doğru bildiyini qeyd elədiyim məsələlərdən biri nə idi? Azərbaycanın 44 günlük vətən müharibəsindən danışdı Anar bəy. Mən bir Azərbaycan Respublikası vətəndaşıyam. Əlavə olaraq istər hərbi həyatımda, istər mülki həyatımda hər zaman Azərbaycan Respublikasına qürurla xidmət etmiş bir insan olmuşam. Yəni mən təbii ki bundan qürur duyacağam. 44 günlük vətən müharibəsində Azərbaycanın uğuruna qürur duymamaq mümkünatı yoxdur. Yəni mən də bildirdim ki bundan razıyam və bir sizin bu bir uğurunuzdur. Uğurlarını bildirdim, amma hansı məsələ ilə razı deyiləm? Daxili siyasətlə razı deyiləm. Daxili siyasət nədir? Əhalinin vəziyyəti daxili siyasətə nümunədir. Xarici, bizdə çox vaxt deyirlər, xarici siyasət daxili siyasətin davamıdır, belə deyirlər. Amma bu doğru bir yanaşma deyil. Niyə görə? Çünki xarici siyasət ayaqüstü ediləcək bir siyasət deyil. Xarici siyasət çox böyük ciddilik tələb edən bir siyasətdir. Ona görə Yeni Azərbaycan Partiyası xarici siyasətində uğurlu olduğuna görə, xarici siyasətdə uğurlu olduğunu qeyd etdim. Daxili siyasətdə uğursuz olduğuna görə, çünki uğursuz olduğunu xalqın vəziyyətini görərək şahid olduğuma görə, deyirəm ki, daxili siyasətdə uğursuzdur. Rəqib olmağı ilə bağlı, elə deyim sizə, mən bunu hər dəfə də qeyd edirəm, burada da qeyd etməkdən bir çəkincə duymuram. Rəqib, demirəm, Allah uzun ömrü versin təbii ki Anar bəyə, amma 68 yaşı var, 30 yaşı mənim var. Yəni, mənim 30 yaşım, Anar bəyin 68, nə qədər rəqib ola bilərik bir-birimizə? Yəni, 68 yaşında parlamentdə sizi daha yaxşı təmsil eləyir, mən 30 yaşında daha pis təmsil eləyirəm sizin fikrinizə. Yəni, məncə də elə deyil. Sizin fikriniz cədidin, yəni əgər artıq söhbətimizi yekunlaşa bilərsə, sizlərdən vətəndaşlarım. Yəni, sakinlərin sualları varsa, onları təqdim eləyək. Söhbəti bir növ yavaş-yavaş üçüncü şəxslərə ötürməyəcə istəyərdim. Hər hansı bir şəxs ola bilər, fərqi yoxdur, sadəcə yaxınlaşırsınız ora və özünüzü təqdim edib, hətta istəyirsinizsə təqdim eləməyə bilərsiniz, problem deyil. Hamımız Azərbaycan vətəndaşı. Suallarınızı verirsiniz və sağ olun. Ondan sonra da Tural bəyə ünvanlayırıq, o da cavab. Mən də inşallah etiraz eləmirəm, inşallah Tural da bu kənddən doğulub, bu kəndin nümayəndəsidir, hüququ var. İnşallah bu seçilsin, cavan kadrdır, bu elə də xidmət eləsin inşallah. Arzım budur inşallah. Tural bəy, sualım sizədir əslində. Bu il seçkilərdə bizim təbii ki namizədimiz sizsiz. Saxtakarlığın qarşısını almaq üçün hər hansı bir tədbirlər görmüşsünüzmü? Yəni onun qarşısını, təbii ki, əgər sir deyilsə, hansı qaydada bunun qarşısını almağı düşünürsünüz? Ümumiyyətlə, saxtakarlığın qarşısını almaq üçün ən gözəl tədbirin nə olduğunu sizə bildirim. 78 saylı Lənkəran kənd seçki dairəsinə aid olan kəndlərdə yaşayan insan sayısı 46 mindən çoxdur. 46.700-dür təxminən. Məndən başqa ən yaxşı tədbiri ala biləcək şəxslər sizlərsiniz. Əgər hər biriniz seçkilərdə iştirak etsəniz, yəni 46 min insanın iştirak etməsini bir düşünün. Neyləyəcək? Yəni Mərkəzi Seçki Komissiyası elan eləyib ki, 46.700-dən çox insan yaşayır. Biz əgər hər birimiz gedib orada iştirak etsək, siyahını artıracaq, indi deyəcək Lənkəranda 50 min insan yaşayır, 80 min insan yaşayır deyəcək, neyəcək? Ona görə hər birinizdən öncəliklə, yəni onu istəyirəm ki, hər biriniz maksimum dərəcədə seçkilərdə iştirak edin ki, hər hansısa bir saxtakarlığa qarşı bir insan, yəni belə deyim də, burada
insan xisləti budur da zaten. Yəni biz özümüz gedirik tədbirləri keçirməyə çalışanda əgər bizə problem yaşadılarsa, burada da hər hansısa bir problemlə qarşılaşa bilərik. Burada necə bir tədbiri biz alacağıq? Biz tədbirimizi müşahidəçilərimizlə alacağıq, vəkillərimizlə alacağıq. Təbii ki, bu dediyim kimi, yəni kifayət deyil, vətəndaşların da bu seçkiyə cəlb olunması ən böyük saxtakarlığın qarşısını alması üçün ən böyük vasitədir. Olmaz. Təxminən fikirləri səsləndirdik və vaxt məhdudiyyəti nəzərə alaraq demək istəyirəm ki, son bir nəfərin sual vermək imkanı var. Əgər 4-5 nəfər varsa, bir nəfər çıxıb hamısını ardıcıl şəkildə ünvan edə bilər. Çünki vaxtımız həqiqətən məhduddur və yarım saatdan çox da artıq biz burada müzakirələr eləyirik. Yəni bir kompleksli şəkildə çıxıb fikirlərini sərras formada bildirmək istəyən sualı varsa və ya da ittihamı da ola bilər hətta. Bizdə daha çox tərifdən daha çox tənqid və suallar lazımdır ki, Tural Qulzadə fikirlərini səlli şəkildə izah edə bilsin. Var mı elə bir sual vermək istəyən? Loruca da verə bilərsiniz, bədii dildə də verə bilərsiniz, fərq yoxdur. Əsas odur ki, sual olsun. Çox insanlar məndən soruşurlar ki, həmişə bir dənə sual verirlər, o sualı demək sizə ünvanlayayım, onu cavablandırardı zəhmət olmasa. Demək, evlərə bülletin paylanır. Evdə əgər 5 nəfər varsa, 1 nəfərə gəlir o bülletin. İnsanlara hamısına bir sual maraqlıdır. Bir nəfərə bülletin gəlibsə, mən tək gedib seçkidə iştirak edə bilərəm, yoxsa digər ailə üzvlərim də gəlib iştirak edə biləcəklər. Yəni, bu insanları çox maraqlandırır, mən dəfələrlə bu sualı veriblər. Ona görə istəyərdim, özünüz bunu cavablandırasınız. Bülletin ümumiyyətlə gəldi, gəlmədi. Hər kəs 18 yaşdan yuxarı, hər kəs gedib səs vermədə zaten yəni iştirak edə bilər və hər kəs də iştirak etsin. Bülletenin gəlməməsi sizə o demək deyil, siz qeydə alınmamışsınız, siz gedib səs vermədə iştirak eləməyin. Bilmirəm, dəqiqliyini bilmirəm, amma bunu yəni, bəlkə siyasi bir düşüncə ilə belə bir şey eləyiblərsə, yəni insanlar desinlər ki, mənim gəlməyimə ehtiyac yoxdur. Siyasi bir düşüncə ilə eləyiblərsə, çox böyük bir xəta eləyiblər, doğru bir şey deyil. Mütləq surətdə 18 yaşdan yuxarı hər kəs geçsin səs vermədə iştirak etsin, maksimum dərəcədə iştirak eləyək. Açıqlı düşünürəm ki, məndən yarım saat civarı elədiyiniz söhbət və ardınca da 15-20 dəqiqə vətəndaşların ünvanladığı suallara verdiyiniz cavab yetərincə qan edicidir və mənim bir jurnalist kimi burada deyə biləcəyim yeganə söz var, ümid edirəm, ədalət qalib gələcək ki, burada ədalət sənin lehinə də ola bilər, əleyhinə də ola bilər, bu mənim öhdəliyim deyil, mən sadəcə ədalətin qalib gəlməsini istəyirəm. Hər hansı bir qeydi olan vətəndaşımız yoxdursa və yaxud da sənin bir son sözün var, hə? Əlbəttə. Aynen, buyur. Keçənlərdə mənim dayım oğlu, yəni qardaşım, çox gözəl bir söz dedi, qeyd elədi ki, yolda bir nəfər soruşub, bildirib ki, bəs Tural Quluzadə nəyə güvənərək, nəyə, yəni necə özünə bu qədər, yəni kimə güvənir bunu eləyir? Dayım oğlu da bildirib ki, özünə güvənir, sonra bildiriblər ki, onun arxasında bəs kim var? Deyib, onun arxasında Allah var. Təşəkkür edirəm o sözünə görə. Var ol, qardaşım, təşəkkür edirəm. Bizlər sadəcə və sadəcə həqiqətən, yəni heç bir özümüzə arxa, dayaq, bu kimi şeylər axtarmadan bu yola çıxmışıq. Və yaxud bizi dəstəkləsin, bizə maddi vəsait versin və yaxud nəsə eləsin. Yəni heç bir təmənnə gütmədən bu yola çıxmışıq. Ona görə yəni ümid eləyirəm ki, hər biriniz ürəyinizdən, yəni insan öz vicdanı ilə yönləndirilir. Vicdanınız sizə kimləri doğru bilirsə, yəni kimləri seçməyi doğru bilirsə, ümid eləyirəm ki, həmən şəxsi seçəcəksiniz. Bir də bu günün mənim üçün özəl, mən indi danışdıqca ağlıma gəldi, mən o qədər bu işlərlə ora-bura getmişik ki, unutmuşdum. Məni, belə deyək, heç bir zaman haram çörək ilə böyütməyən, üzərimdə böyük əməyi olan, əvəzsiz əməyi olan atamın bugün doğum günüdür. Onu buradan təbrik eləmək istəyirəm. Çox sağ olun, təşəkkür edirəm. Var olun, sağ olun. Gəldiyiniz üçün hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Sonu çox massajı, çox duyğusal oldu həqiqətən. Çox romantikləşdirməyək, amma düşünürəm ki, yetərincə marifləndirici bir bu sahib oldu və sənə gələcək fəaliyyətində əgər deputat seçilsən, Milli Məclisdə qurular arzulayıram, seçilməsən də özünü də dediyin kimi doktor təhsili olaraq, yəni doktorantur olaraq və ya da bilim, hər hansı bir təhsil sahəsində uğurlar diləyirəm. Minnətdaram bu xüsusi buraxılışın xüsusi efirində çıxılədiyiniz üçün təşəkkür edirəm.
Bir daha hər birinizə minnətdarıq ki, ən azı bir saata yaxın bir müddətdə bizi izlədiniz, suallar ünvanladınız və afuf filan demədiniz. Çünki burada əməlli başlı bir sükut var, hamı diqqətlə dinləyir. O mənim üçün böyük bir uğur deməkdir ki, artıq insanlarımıza sosial-siyasi məsələlərlə bağlı bir milli şuur var və bu yetərincə müsbət bir hadisədir. Belə əziz tamaşaçılar, xüsusi buraxılışı izlədiniz və qonağım Tural Quluzadə idi. Lənkəran kənd 78 sayılı seçki dairəsindən axır ki, bunu səhv dedim. Lənkəran kənd, demək isə 78 sayılı Lənkəran kənd seçki dairəsindən olan namizəd Tural Quluzadə idi və biz bu namizədin gələcək vədlərindən, vətəndaşların ona ünvanladığı suallardan, digər namizədlər olan arasındakı rəqabətdən söhbət elədik. Ümidvarıq, hər hansı bir sualınız varsa, şərhlər bölməsinə qeyd eləyəcəksiniz. Özünüzdən müğayət olun. Hələlik. Çox sağ olun. Təşəkkür edirəm hər birinizə. Var olun.